Dostlar, bu günləri Mingəçevirdə Jil Upravleniyanın işçiləri aksiya keçirir. Mingəçevir şəhərinin yaşıllaşdırma idarəsinin işçiləri idarə önündə aksiya keçiriblər. İşçilər qurumun onları gah əsassız yerə işdən çıxardığını, gah da maaşlarını azaltdıqlarını ya da ümumiyyətlə maaşlarını vermədiklərini deyirlər. Anam, bu şikayet neyle bağlıdır? Şikayet olub burada neyse. Ha, sağ ol, sen ne tersi? Böyle de şükür. Bu etiraz neyle bağlıdır? Etiraz işle. O yalan gelsin de ne? Etiraz. Etiraz bizi bax, bu idarədən çıxardırlar, yaşıllaşma idarəsinə işi götürürlər. Bəli. Bu idarənin də keçmişi lap bərbat gündədir, danışmalı tərdə dön. Bəli. Nə işçiyə ləvazımat verirdi. Bəli. Nə sübürgə verirdi. Nə maaşı düzgün verirdi. Nə qaranti dövründə işlədirdilər. İşimizin garanti pullarımızı verdiler. Bize yayda araç verdiler. Bize araç verdiler. O araç portala yatmadı ki. Biz pandemiye devrinde işledik. Bize pul vermediler. Portaldasınız. Hangi portaldan? Yok, ben de şikayet eledim. Portal deyir ki, saxta sənəddi. Saxta sənəddi. Ben prokurorluğa müraciət eləmişim. Pandemiye devrinde ama biz xəstəliyle gedib işləmişik. Biz gələmişik hayatımıza. Fəhlənin sağ savan yoxdur. Ben bir jurnalist diye. Her şeyden. Bak okuyun da bize. Daha gör ne yazın böyle. Bax, cümlesi işine müdaxil eləmək olmazdı. Həddindən artıq aşağı, fəhlə qul kimi işlənir, haqqı taftalanır, heç kim də baxmır. Vəssalam, nə icra başçısı baxır, deyən kimi deyir, sübürgə vermirlər ki, oturun orada. Nə vaxta qədər oturaq? Müdürümüzə deyirik, deyir, o yoxdur, mən hardan alım? 6 ayda bir dəfə sübürgə verdilər. 6 ayda bir dəfə sübürgə verdilər. Biz süpürgəmək görün nə qarışırsınız da. Görün nə qarışırsınız da. Biz bazardan gəlib süpürgə alıb. Xaha gəlib məhəllə qabağını süpürənik. Bax, bunu adi halda süpürgəçiyə, fəhləyə verilməlidir. Adi halda. Virus 2 ilə yaxındır da, 2 ilə keçirdi. Virus dövrüdür. Nə bir maskasını verir. Nə bir levazımatını verir. Adicə süpürgən verin ki, amma süpürək də adı. Bu nə ilə süpürülən şeydir? Məhəllə nə ilə süpürülən şeydir? Jurnalistə müdaxilə eləmə. Süpürgə ilə. Özünüzü təqdim edin. Jurnalistə müdaxilə edəcəyik. Birbaşa yayındadır, narahat olun. Bəli. Süpürgəni vermir, deyir get mələn qabağa. Nə ilə formalaşır? Rəis kimdir? Fəhləni pul kimi işlədirlər. Haqqı da verilmir. Verilmir. Haqqı taftalanır. Bu birbaşa icra hakimiyyətinin səhvidir. Məmurların, yüksək məmurların səhvidir. Yiğidi mərkəzi. Bax bu binanın. Məmurların yiğidi mərkəzi. Ağdərə kimi yerdə oldu. İcra nümayəndəsi bir dəfə gəlib maraqlanmadı ki, sənin balan müharibədə nəyə ehtiyacın var? Soruş iş belə başçı lazımdır. Sübürgəçinin şəxsi evi varmı? Yox. Hamısı ofislərdə. Hamısı kirələrdə. Zindanda yaşayır. Buna, ama məmurların birini tut, 50 yerdə villası var. Bax bulardı. Bax, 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 bax. Kimsə başqa? Şikayətiniz bulardı. Müəllim deyil. Hə, siz çəkməyim, siz polis başa düşdü. Hə, bəli, qoymurlar. Görsən müdaxilə edir. Müdaxilə olunur ki, siz də bir özünüzü təqdim eləyin. Bax, mən jurnalist. Hə. Mən jurnalist, Mehçin Həsənzadədir. Bax, yazmışsınız da, burada yazıb kitab informasiya bir tərəfinə üzünə baxın. Bura heç nə yazmır. Burada presin. Bura üzünə baxın. Siz fikrinizi deyin də, mən sizə vəsiqəmi göstərdim. Vəsiqəmi göstərdim də sizə. Yaxşı eləm, çəkiliş yapmaq nəyə günahdır? Vəsiqəm dedim də sənə. Göstər də, göstərməz. Qoçuluq eləmə birbaşa yayındasan. Qoçuluq eləmə. Qoçuluq eləmə. İstəyir, onda bizə maaş verirlər. Bax, bayram olur, birdən mən neçə dəfə şikayət edib bayramlarda bizim əməkliləri verdirmişəm ki, ay bala, biz əməyə qalmalıyıq. Biz bayramdır. Bayram günü bəs bizim doğulub bizə də bir şey istəyirik. Biz də istəyirik. Yardım oldu verilmədi. Ben tibbi maskadan vermişsən, işçiyə deyirsən ki, tibbi maskadan istifadə elə. İşçidir, süpürgəsin. Alın, verin. 30 qəpiyim hardadır mənim? 26 iş günü var bir ayda.
26, 7 manat 80 qəpiyi mən hardan alım? 237 manat maaş alıram. 260 aklat deyirlər, amma 260 deyil. Ona sərf elədi, gördü getdi. Ona heç nə bilmirəm. Xahiş edirəm. Mingəçevirin maliyyə potensialı bütün şəhərlərdən artıqdır. Bütün şəhərlərdən. Yüksək stratejik əhəmiyyətli sənaye şəhəri. Qolda Vüqar, Vüqar olsun. Hanı onun maliyyə potensialı? Hanı onun maliyyə potensialı? Fəhlənin pulu nədir? Tapşıqa ilə nədir? 237 manat. Mən sizi birlikdən ev tapşıqası ilə tapıb, oradan aparıb, yuyub, ayağıma geyinib, işə gəlirəm. Niyə qaloşu verilmir? Niyə sabunu verilmir? Niyə əlcəyi verilmir? Niyə adicə süpürgəm verilmir? Sabun verilmir. Siz konkret bir dəqiqə deyin, haran işçilərsiz, şikayətiniz nədir? Bax, mənzil təsərrüfatı abadlaşdırma idarəsinin 2 nömrəli istismarı sahəsinin Dalandaryam Əliyeva kifayət nəbi qızı. Səbəb nədir siz işdən çıxartmağına? İndi deyirlər ki, duya bizi yaşıllaşma idarəsinə işə, buradan çıxardırlar, ora işə əvəzləyirlər. Duya, birinci deyir, şeydən işdən çıxma ərzəsi yazın. Sonra girmə ərzəsi yazarlar. Mən hüquqlarımı... Su idarəsində de elələdilər. Mən şey eləyəndən sonra, prezident aparatına yazandan sonra. Orada sizdən işdən çıxmaqla bağlı ağırladıblar. Siz işdən çıxmaqla bağlı ərzə yazdırdırlar. İndi ərzə yazdırırlar. Hələ fikirlərində var. Yazdıralar. O işdən çıxmaqla bağlıdır. Bəli. Deyirəm, birinci siz girmə ilə bağlı verin. Mən yazım, sonra mənim əmrim orar, təsdiqləndən sonra adicə pasportla gedirsən, qeydiyyata düşəndən sonra səni avtomatik qeydiyyat yerindən çıxardırlar, köhnə yerindən. Burada niyə məni işdən sən ərzəyə alırsan, sonra xoşun gəlmədi, deyirsən ki, düzətmirəm səni yaşıllaşma idarəsinə. Niyə? Nəyə görə? Süpürgəçi qanmırıq biz. Biz hüquqlarımızı bilmirik. Bilirik, hamısını bilirik. Oldu.